Sumqayıt şəhərində qış mövsümünə hazırlıqlar davam edir. Mənzil kommunal sahələrində lazım avadanlıqlar, o cümlədən duz, qum ehtiyatları mövcuddur. Bildirək ki, bugün əlaqədar qurumların qarşısında duran əsas vəzifə mövcud infrastrukturdan səmərəli istifadə edərək payız-qış mövsümünə hazırlıq işlərini vaxtında və yüksək keyfiyyətlə başa vurmaqdır. Qışa hazırlıqla yanaşı dezinfeksiya işləri də mütəmadi olaraq davam etdirilir. Mikrorayon və məhəllələrin daxilləri, binaların ətrafları, oyun meydançaları, liftlər, məhəccərlər hər biri xüsusi məhlullarla təmizlənir. Bildirək ki, dezinfeksiya işləri bundan sonra da həyata keçiriləcək. Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.